Bu həftə sonu teatr və konsert salonlarımızın səhnəsində maraqlı tamaşalar nümayiş olunacaq. Proqramlara nəzər salaq. Akademik Rus Dram Teatrında bu həftə sonu nümayiş olunacaq tamaşalarla tanış olaq. Mövsümün sonunda tamaşaçılarımızı ən son premyeralarımızla sevindirəcəyik. Belə ki, 28 iyun tarixində Robert Thomanın 8 sevən qadın adlı tamaşasının nümayişi baş tutacaq. Satirik dedektiv janrda olan səhnə əsərinin quruluşçu rejissoru Raulə Turkandır. Şənbə günü 29 iyun Rus dramaturgu Valentin Krasnogorovun 3 gözəl piyesi əsasında hazırlanmış tamaşa təqdim ediləcək. Tamaşanın rejissoru xalq artisti Aleksandr Şarovskidir. Baş rollarda xalq artisti Ayan Mirqasımova, əməkdar artist Mələk Abbazadə, aktrisa Mədinə Mollayeva. Bazar günü isə nümayiş olunacaq tamaşa Alman dramaturgu Georg Büchner'in yarım qalmış piyesinin əsasında Wojtek tamaşası təqdim olunacaq. Səhnə əsərinin quruluşçu rejissoru xalq artisti Aleksandr Şarovskidir.